ilə Ekspert Ərşad Hüseynovla da müzakirə edəcəyi Ərşad bəy salam sabahınız xeyir olsun. Bonsoir. Ərşad bəy, uzun illərdir bu məsələni müzakirə edir, təkliflər səslənir, e, deyilir, amma hələlik bir şey yoxdur. Taksilərdə vahid qiyməti tətbiq olunmalıdırmı? Necə düşünürsüz? Sizin fikrinizi öyrənək. Yox, əslində bazar iqtisadiyyatı məsgeynin məqsədi budur ki, ölkənin hansısa bir qiymətli tənzimləməsi düzülsün deyə. Məsələn, oturmuş bazar iqtisadi çalan ölkələrin istənilən birinə baxsanız görəcəksiniz ki, çox kiməsə yanacarın və qiymətini, şəhərin daxilində avtobusun, metronun da qiymətini dövlət tənzimləyir belə bir yanaşma var. Taktik fəaliyyətdə elə bir fəaliyyətdir ki, burada rəqabət var, 5%-dək ciddi rəqabət var. Ona görə də dövlətin həmin qiymətləri tənzimləməsinə heç ehtiyac yoxdur dəvlət oyun nöqtələri adətən tənzimləyir, ki, məsələn, dövlət tənzimləməsi olan yerlərdə. Həmin qiymətlər çox ciddi sosial əhəmiyyət daşıyır. Məsələn, biz görürük ki, yandırılan qiymətləri tənzimləyirlər, çünki təbi insan məndə biz bizə mənbədən, bizə istehsalçıdan daxil olur. Yaxud da Aha. ictimai nəqliyyatın metronun qiymətini yenidə ona görə tənzimləyirlər ki, bu da həm sosial məsələdir, həm də Azərbaycanda bir qəmi metro baytem var, da məsəl onu buraxsan metronun qiyməti nə eləyik 2 manat, məsəl üçün bunda da tənzimləyici budur, həm sui-istifadə olmasın, həm də sosial problemlər olmasın. Əhşad bəy, bir maraqlı sualı var. Tutaqım ki, deyək ki, vahid qiymət sistemi tətbiq edildi. Bu daha çox ə, sərnişinlərin işinə yarayacaq yoxsa sürücülərin? Hansı tərəfə daha çox sərf eləyəcək bu? Praktik olaraq mümkün deyil və tətbiq olundanda da əslində dövlət qiymət görüşünə sənzimləyir. Məsələn, avtobus lojistik gediş haqqını nəyin eləyir şəhər daxilində? 30 qətish. Özdə maksimum 30 qətisi ha. Sizin kimsə çıxdıra biləcək məni 10 qətiyə daşıyaram. Sənimsin deyirəm, heç kim 15-ni deyə bilməz. O görə də hələ bunun bu tələbi var. Yəni dövlət tənzimləsə xüsusi həddi müəyyən edəcək. Burada heç e, təbii baxımdan belə 92 ki, kimi lazımdır. Heç kimə lazım deyil. Bir də Ərşad bəy, bu əksər taksi sürücüləri bilməm reportajı izlədiniz yoxsa yox? Yəni əksəriyyəti şirkətlər tərəfindən çox aşağı qiymətlərin müəyyən olunmasından şikayət edirlər. Bəli. Həqiqətən mi vəziyyət belədir? Yəni əgər xeyr qalmırsa, belə deyək də, sürücü taksi sürməyə davam edərmi? Yəni əgər bu qədər aşağıdırsa qiymətlər. Bu gün bir fərdi məsələdir. Burada rəqabət meydanı böyükdür. E, Qanunvericinin nəzərdə tutmuş tələblərdən kənara çıxmalar həddindən artıq çoxdur Aha. və bu taksi xidmətlərinə müəyyəz etyənlər, yəni sürücü olaraq taksi fəaliyyətinə məşğul olmaq istəyənlər də həddindən artıq çoxdurlar. Yəni belə deyək də, ə, əslində taksi şirkəti yoxdur Azərbaycan. Azərbaycanda. Azərbaycanda agregatorlar var. Taksi şirkəti klassik mənada taksi şirkəti odur ki, bütün taksiçi stansiyaları var. Və bunlar agregatordurlar. Taksi sürücüsü ilə müştəri arasında əlaqə yaradırlar. Onların heç əlaqəsi var, heç taksiçiləsinin izini görmürsə, ondan fərqini də görmür. Belə <lı> mütləq <childhood statistics> onlar özün mənaqlarının, maddi maraqlarının maraqlarını güdürlər və deyirlər ki, təsil hesabsız dəyişmə ilə məşhur olmaq istəyənlər var. Birini e, xoşuna gəlməyəcək, o xidmətdən istər, istifadə etməyəcək, başqa bir sürüş gələcək. Buna görə də hazırkı dövrdə ya da taksi xidmətləri bazarında elə, ki, elə, deyəcək, elə, deyəcək, elə, deyə, elə bir vəziyyət yaranıb ki, deyək, ləğvəti agregatorlar dikteyəlilər, deyək, belə bir mənzərə yaranır. Aydındır. Çox sağ olun Əfsan bəy, təşəkkür edirik bizə qoşulduğunuza görə və fikirlərinizi bizimlə bölüşdüyünüzə görə.